Hümbət Ağasıslanına hidayət. Aha, buyurun. Hə, Hümbət Ağasıslanına hidayət qızı. Laçın, mənim yoldaşım şəhid olur, Laçın rayonunda gedən döyüşdürdü, şəhid olur. Biz üçün qayta məsgünləşəndən sonra bizim prezidentimiz Sərəncam ayırdı ki, şəhid ailəsinə torpaq sayəsi verilsin. Bizə torpaq sayəsi verildi, biz o torpaq sayəsini istifadə elədik. Sonra bizim bələdiyyənin sədri Zakir Fərəcov oldu, sağ olsun, mənə köməkli elədi. Mən o maqazin tikdirdim, torpaq verildi mənə. O vaxtı bələdiyyə sədri idi, Zakir. Bəli, o vaxtı Zakir mənim bələdiyyə sədri oldu, mənə köməkli elədi. Həm təmənnasız o yeri mənə özü itkiləri göndərdi, tikdirdi. Mən onu heç aranı tanımırdım. Balada 28 yaşım var idi. Mənim qayrımı dedim, qayrım köməkli eləsin, qayrım mənə köməkli eləsin, o da dolansın, mən də dolanım. Mənim qayrım oradan 20 il istifadə edir. Mənim qayrım mənə kömək nə qədər elədi? Kömək elədi ki, plastik pəncərələr qoydu. Qoydu ki, bizim deputatımız var, Sevindi Həddəmov, o vermişdi mənə. Mən qayrıma 20-dən sonra dedim ki, Ramiz çıx, mənim qayrım Hümbətov Ramiz Şümayoğlu. Dedim, Ramiz çıx mənim yerimdən, bəs uşaqlar böyüyür, mən uşaqlarıma yer bölmək istəyirəm də, bölüm payların ayrı-ayrı dolana bilmirəm. Vəziyyət çətindir. O mənə çox layiqsiz sözlər dedi, çox onu demirəm indi. Sonra mən onu verdim məhkəməyə. Bizim məhkəmə, Sumqayıtın məhkəməsində Ceyhun Məmmədov bizim hakim oldu. Ceyhun Məmmədov gətdi xeyri onu, ona çıxartdı. Mənə dedi ki, dedim Ceyhun Məmmədov, mən şəhid ailəsiyəm, o yer mənim adımadır. Dedi ki, mən şəhidsə tanımıram, mən elə verdim, Ramizə sən pul verməsin, 13 min. Dedim, niyə verməliyim? Dedi, bilmirəm. O şəhidin qardaşıdır. Dedim, şəhidin qardaşına düşmür. Şəhidin balasına, şəhidin yoldaşına düşür. Dedi ki, aparın, verin işə Ali Məhkəmə, Aparasiya Məhkəməsinə. Apardım, Aparasiya Məhkəməsinə verdim. Bizim işə Aqil Abbasov baxdı. Aqil Abbasov da dedi, Ceyhun müəllim dediyin dedi. Dedi ki, hə, Ramizə sən bu kişiyə pul verməsin, kişi özü dur dedi. Qaynım da gəldi ora. Mən ona sual verim ki, Aqil müəllim, sən Ramizə soruşdur, 20 il müddətində Ramiz mənə o plastik qoyur. 20 il müddətini özü yeyib, istifadə edib, o mənə oradan pul verməyib ki, yox, verməyib. Və Ramiz 20 il yediyim, çıxartmayıb bu 5000, 6000 pulu. Dedi ki, onda şiiri Ali Məhkəməyə, Ali Məhkəməyə dedi, Ali Məhkəmənin sədri. Yəni, bir öncə Apellyasiya Məhkəməsinə vermişsiniz səhv edirəmsə. Apellyasiya Məhkəməsində. Yenə qalır qüvvədə. İş qaldı, qüvvədə qaldı. Dedi ki, Ramizə pul verməlisən. Oradan dedi, Ali kim idi Apellyasiya Məhkəməsində hakim? Əli Üstəmov. Apellyasiyada? Yox, o Aqil Abbasov. Aqil Abbasov? O işi qüvvədə saxladı. Dedi, Ali Məhkəməyə ver. Ali Məhkəmədə də bizim hakim Əli Üstəmov oldu. Aqsaqqal adamdır. Mən inan, xanım o qoymadı ki, mən ağzımı, mən sözümü tamamlayayım. Mənim hakimim var, Əbül müəllim. Dedim, çıxış elədi, mənim etibarımı vermişəm. Bəli, vəkilimdir. O mənim vəkilimi qoymadı danışmağa. Axırı özüm icazəsiz durdum, dedim, Aqil Əli müəllim, mən şəhid ailəsiyəm, o yer mənimdir. Özəlləşdirmişəm, torpağımın layihəsi var, bütün sənədlərim düzdür. Dedim, mən şəhid tanımıram, mən sizi tanımıram. O yer Ramizindir, Ramiz sizə dörd gözü maqazin tikib. Mən ona sual verdim ki, Əli müəllim, sən Ali Məhkəmədə oturmusan, sən hakimsən. Siz nə bilirsiniz ki, Ramiz mənə dörd gözü maqazin tikib? Ramiz mənə 15 kvadrat maqazin tikib. Mən, sağ olsun Zakir müəllim, Allah kömək olsun. Mən Zakir müəllim mənə dedim, bilmirsən, Eldar Əzizov gələndə artıma oldu, maqazin qabağını artırdım. Mən Zakir müəllimə dedim, Zakir müəllim, falan kəsin yoldaşım, Allah kömək olsun, tapşırıq verdi. Təmənnasız mənim yerim düzəldi, 28 kvadratı özəlləşdi. Amma Əli müəllim mənə dedi ki, o 28 kvadrat Ali Məhkəmənin Ali Məhkəmənin indi özəlləşməyib. Ramiz sən 20 il bundan qabaq tikib. Əli müəllim, pul alıb işə baxma, hakimsən. Ədalətli qərar ver. Mən şəhid ailəsiyəm. Mən sizə də orada sual verim ki, Əli müəllim, qoy mən sözümü tamamlayayım. İnan, o qoymadı ki, mən sözümü ağzıma qoy, dedim, mən şəhid tanımıram, çıx çölə. Ona görə mən pis oldum ki, bu bizim prezidentimiz bütün günü deyir ki, şəhid ailəsinə qayğı göstərdin. Şəhid ailəsinə köməkli eləyin, şəhid ailəsinin şikayətinə baxın. Əli Üstəmov da mənə dedi, mən şəhid tanımıram, çıx çölə. Orada zalda mənə çıxartdı, qapını ötdü, getdi, gedi zala. Dedi, mən bu qüvvəni saxlayıram, Ramiz Hümbətov versən, 13 min pul verməlisən, çıx çölə. Nəsə, çıxdım çölə, gəldim Sumqayıta, dünən iyulun 11-i idi. Apellyasiya Məhkəməsində Toğrul Üstəmov mənə zəng elədi, mən də getdim. Mənə qərar verdi ki, kağızları verdi ki, 10 gün müddətinə Ramizə 13 min pul gətirməlisən ayın 21-i, 800 manat bizə bura ödəməlisən, 50 manat bura ödəməlisən, 40 manat bura ödəməlisən. Mən dedim, Toğrul müəllim, sizə danışdınız ki, güya mən böyük vəzifədə işləyirəm, mən şəhid ailəsiyəm, mən bu 15 mini, 13 mini sən hardan alım gətirəm? Dedi, 21 səni burada gözləyirəm. Əgər 21 sən bu pulu 800 manatı ödəməlisən 7%-lə bizə, 13 mini Ramizə verməlisən, 50 manat bura ödəməlisən, 40 manat bura ödəməlisən, onun hesabınca mən bir 15 mini mənsə ayın 21-də pul lazımdır.
Ödəmədiyiniz təqdirdə nə olar? Nə baş verəcək? Mən dedi ki, əgər ödəməsən, ayın 21-i sən 13 minlə bura gəlməsən, 800 manatda bura ödəməlisən, 50 manat bura ödəməlisən, 40 manat bura ödəməlisən, ödəməsən, mən sizin evində nə əşya, bahalı əşya şeylər var, gəlib onu müsadirə edəcəm, gətirəcəm, bir də mağazını bağlayam. Mən dedim, görümsən, bu mənim günahım nədir? Mənim yoldaşım torpaq yolunda gedib şəhid olub. Bu hökumət bizə qayğı göstərirsə, bizim prezidentimiz İlham Əliyev bütün günün deyir, şəhid ailəsinə qayğı göstərir. Bizim prezidentimiz şəhid ailəsinə 11 min pul ayırdı. Bizim prezidentimiz şəhid ailəsinə kömək eləyir, sağ olsun Mehriban xanım şəhid ailəsinə görüşür. Bizim də hakimlər, bizim də vəzifədə oturanlarımız rüşvət yığır, pul yığır. Əlim əlim, sən qoyardın ki, mən şəhid ailəsidim. Mən sizə dedim ki, əlim əlim, qoy mən danışım. Mən dedim, mən şəhid tanımıram, çıx söylə. Niyə çıxım söylə? Sən hakimsən, işə ədalətli bax, ədalətsiz baxma. Pul alıb qoyursan cibriyan. Siz yaxşı, sən mənə qərar çıxartdın ki, 13 min verirəm, Ramizə pul ver. Ramiz niyə məhkəmədə yox idi? Ramizin haqqını alıb cibaya qoymuşdun, Ramiz məhkəmədə yox idi. İddia edirsiniz ki, məhkəmələr rüşvət alırlar. Bəli, iddia edirəm ki, məhkəmələr işə baxmır. Prezidentimiz deməyə deyir, sağ olsun, çox sağ olsun. Amma hakimlərimiz işə baxmır, məhkəmələrimiz işə baxmır. Pul alıb qoyurlar cibinə. Mən Ceyhun Məhmədə getdim, yalvardım, otdum, ağladım Sumqayıt, ki, Sumqayıtda. Sumqayıt məhkəməsinə getdim. Ağladım ki, Ceyhun müəllim, mənim qazancım yoxdur, mənim evim var, 3 otaqlı evim Axis Bankda girovdur. Mən o vaxtda 6 min götdüm, mağazin qabağını artırdım. Sonra dollar bahalaşdı, qaldı. Evim indi Axis Bankda girovdur. Mən nəyini ödəyim, sənə pul verim? Dedi, çıx söylə, mən şəhid tanımıram, bayaq dedim sizə. Ramizəs 13 min, o kişiyə pul verməlisən. Dedim, nəyini verim o kişiyə pul? Dedi, bilmirəm, ged evə sat. Mağazin sat, o kişiyə pul ver. Dedim, o kişi mənim qaynımdır, mənim yoldaşımın qardaşıdır. Mən bəyək istedim, Ceyhun müəllim, o əziyyət çəkir. Amma 20 ildir Ramiz yediyin hanı. 20 ildir sən orada mənə haqq verməmsən, yemirsən öz yerini. İndi hal-hazırda özəl yerimdə həftədə ayda 15 dəfə heyvan kəsdir. O pul sənə bəs eləmir və sən məndən 13 min manat pul istəyirsən. Hələ əksinə 800 manat bir, 50 manat bir, 40 manat bir. Sən o pulu nə yeyib deyəsin, nətər yeyirsən, demirsən, mən qardaşımın arvadı məhkəməyə gəlmişəm. Qərar çıxardıram. Onun hakim vəkili var, Sevdə Əliyeva. Sevdə Əliyeva mənə dedi ki, gör sənin başına nə çıxacaq. Dedim, Sevdə xanım, nə etsin mənə? Dedim, Ramizin pulu çoxdur. Ramiz məhpuldan xəçləyir, Ramiz məhpuldan verir. Mən də verəcəm hakimlərə, Ceyhun Məhmədova, Əli Rüstəmova, Əli Rüstəmova. Onlar məhkəməyə gəlmədilər. Ya Sevdə xanım gəlmədi vəkil, onun vəkili idi, ya özü gəlmədi. Yaxşı, Sevdə onun vəkili məhkəməyə gəlməyirsə, Ramiz məhkəməyə gəlməyirsə, Əlim əlim, sən nətər ona qərar çıxartdın 13 mini? Mən sizə orada dedim ki, siz hakimsiniz, axsaqqalsınız, siz Ali Məhkəmədə oturmuşsunuz, hakimliyə edirsiniz, amma haqsız hakimsən, ədalətsiz hakimsən, ədalətli işə bax. Mən şəhid ailəsiyim, hökumətimiz bütün günü prezidentimiz deyir, şəhid ailəsinə kömək edin. Sizin şəhid ailəsinə köməyiniz budur, deyirsən, mən şəhid tanımıram, çıx söylə. Ramiz 13 min pul verməsin, Ramiz sən 14 gözü mağazin tikib, 4 gözü mağazinimin Zakir Fərəcov Allah kömək olsun. Bizim Laçınımızın fəxridir, Sumqayıtımızın fəxridir. Hmm. Zakir müəllim mənə verir. Ay, bəs bu məsələ ilə bağlı Zakir müəllimə bildirmisiniz mə? Dedim, elə hər vaxt Zakir müəllimə demək olmaz axı. Aydındır. Demişəm, Zakir müəllimə köməkliyi eləyir, mağazinimin sənədini göstəriş verib, özəlləşdirir, torpağımı verir. Hər vaxt hər şeyi Zakir müəllimə demək olmaz ki. Bəs bütün bu orqanları, məhkəmə orqanlarını keçmişsiniz. Bəs indi növbəti addımınız nə olacaq? Hara müraciət etmək istəyirsiniz? Bizim prezidentimizə mən müraciət edirəm. Vəzifədə, yaxşı vəzifədə oturanlara köməkliyə deyirəm, kömək eləyim mən. Mənim qaynım 13 min pul istəyir. Kimin köməyi nəyə çatırsa, kimin imkanı nəyə çatırsa mənə kömək eləsin, 13 mini versin, mən verim qaynımı getsin, qaynım mənim mağazimdən getsin. Söhbət burada indi qaynınızdan getmir. Burada məhkəmələrin düzgün qərar çıxarmasına. Yəni bu indi elə bir, məsələn, necə deyim, əgər məhkəmə düzgün qərar çıxarsa, haqlı qərar çıxarsa, heç kim də heç kimə heç nə tələb eləyə bilməz. Yəni çox adam çox adamdan nəsə istəyə bilər, tələb edə bilər. Yəni dərəbəylik deyil ki, bunun üçün ali orqanlar var, məhkəmə orqanları var. Müraciət olunur, işə düzgün baxılmalıdır və siz iddia edirsiniz ki, Sumqayıt şəhər məhkəməsinin hakimi Ceyhun Məmmədov işinizə ədalətli qərar çıxartmayıb. Adil Abbasov ədalətli qərar və nəhayət Ali Məhkəmə Əli Rüstəmov düzgün qərar çıxartdı. Əli Rüstəmov mənə təhqir elədi ki, mən şəhid tanımıram, çıx söylə. Dedim, yaxşı, bu da şəhid ailəsini təhqir edirlər. Dedim, məhkəmədir də, Ramiz də gəlsin məhkəməyə. Görüm, Ramiz mənə dörd gözü mağazin tikib. Dedim, mən şəhid tanımıram, çıx söylə. Mən oradan səssizə çıxdım söylə. Dünən də məni Ali Apparasiya Məhkəməsindən çağırdılar, mənə 10 gün vaxt qoyub. Və mən bir kömək, mən şəhid ailəsi kimi. Ay, bizim hökumətimiz
prezidentimiz İlham Əliyev, Mehriban xanım mənə köməkliyə eləyir, mənə 13 min qaynı pul istəyir. Məhkəmələrə deyin, görünün, əsasında 13 min çək, 13 min Ramizə pul kəsir. Mən də tələb elədim Ceyhun Məhmədovə, dedim ki, Ceyhun müəllim, Ramiz mənim 20 ildir yerimdə yeyir. Ramiz işlədiyi yeri mən 300 manat arayın deyə vermişəm. 20 ili bu 300 manat 80 min pul eləyir. Ramiz 80 oradan götürüb də haqqı. Dedi, çıx görə, mən şəhid arası tanımıram, mən sizi tanımıram. Ona görə ki, Ceyhun müəllim Sevda Farvona pul vermiş, Sevda Əliyevə mənə onun hakimi vəkili dedi ki, Ramizin pulu çoxdur, Ramiz mənə çoxlu pul verir, mən də aparıb Ceyhun Məhmədova verirəm, Əli Rüstəmova verirəm, Aqil Abbasova verirəm. Yəni məhkəmə hakimləri rüşvətlə işləyir? Bəli, ancaq rüşvətlə işləyir, şəhid ailəsinin işinə baxmıyor.